sana dört kitabı getirmişim. Biriyle ben tanışıyorum. Aha, birinden İblisin. İblisin məşuqəsi. Bak, onunla tanışıyorum. Bakın görürsünüz, adətən cinayetkarlar kişiler olur. Ama ben burada kadınların psixotiplərini açıqlamışam, əsasən. Ve Azerbaycan kadını, məhz Azerbaycanda hansı problemlerle rastlaşa bilər ki, o türlü hayatını yaşasın, balasından olsun, hansı çətinlikler onun karşısına çıxa bilər ve mentalitetin bəzi eybəcərliyi hansı cinayetlərə gətirib çıxara bilər, o barədə yazılıbdır. Problem bilirsiniz nədədir? 9 kitabdır, əslində biri də yazılır hazırda, ama elimde 4-cə kitab var, yani yenidən mən onu nəşr etmişəm. Azərbaycanın dedektiv xanımı kimi məni kim tanıyır? Dedektiv yazar xanım. Bəli, dedektiv, düzdür, yazar dedektiv xanım. Yani kimden sorsak ki siz dedektiv hanım kim tanısın, ama deyici Agatha Christie, diğer hansı harici ülkelerin bir hanımları yazışılan adını çekecek. Ama Azerbaycan'ın bir dedektiv yazar hanımının olduğunu hiç kim bilmir. Bilen de göz ardına vurur. Eğer kitabın üzerinde benim adım yazılmasa, bu kitabı okuyan bilmeyecek ki bunu yazan kadındır yoksa kişidir. Yani ve bütün kitablarım kino için yazılıb, kino için. Baxın, ne kadar hazırda serial çekilir, kinolar çekilir. Hamısı bir-birinə bənzir. Ama burada real hayat hikayeleri ve baxın, bu şeytanın toy gecesi, tabii ki bu mecazi mənada adlar yazılır. Burada mən gizli kalmış elmlerden haber verirəm. Çox ədəbi dildə, rahat dildə. Hansı ki insanlar bunu, yani kahramanların diliyle verirəm o məlumatları. Bayağı ki siz mənə sual verdiniz, o bioenerji nədir, filan nədir. Yani o elə bir böyük bir elmdir ki, onu 2-3 kəlməklə demək olmur verilmişdən. Şübhə yaradır, yani onu danışmadan barədə də şübhə yaradır ki, bu nəsə yalan bir şeydir. Amma kitabda bizim vəkil Osman Kazımovun 13-cü səhifə adlı bir cinayet işinin araşdırılmasıdır. Amma mən ondan istifadə edərək bura çox böyük bilgilər atmışam. Karma nədir? Karmik düğümlər nədir? Karma, yani ki bizim dünyaya geldikdə tanış olduğumuz adamlar, tutaq ki mən Elçin müəllimlə tanış olmuşam, niyə mən məhz onunla tanış oldum? Bu boyda 10 milyon adamın içində niyə məhz onunla? Və yaxud niyə məhz mən filan adamla ailə qurdum? Niyə bu övlad mənimdir? Və yaxud niyə mən valideyn olaraq bu övlad üçün seçilmişəm? Burada çox, özüm çox qalın yazmadım kitabı ki, oxumağa həvəs yoxdur, vaxt yoxdur. Ama ölçüsü küçük olsa da elə böyük bir məlumatlar, çəkidə elə bir böyük məlumatlar var ki, insanlar bəlkə illərlə ömrü boyu axtardığı sualları burada tapacaq. Daha sonra gəlir oğulluq bədən, baxın, insanın trans halında və yaxud da yuxulu halda və yaxud içkili və yaxud narkotik təsir altında hansı hala düşür və ruhu bayaq axtardığımız, deyə əvvəlcədən dediğim ruh barədə burada çox qəşəng məlumatlar, ruhu nədir? Harda yerleşir və yuxu zamanı o bizi tərk edir və tərk etdiyi zaman bizim bədənimizi hansı varlıqlar oğruya bilər və oğurladıqdan sonra bizdə hansı psixoloji problemlər yaranır, xəstəliklər yaranır. Baxın, çox maraqlı burada nüanslar var və bundan da əlavə qadın-kişi münasibətlərinin gizli qalmış məqamları var burada, açıqlanır ki, siz kiminləsə münasibət qurmaq istədikdə, əgər qərar verə bilmirsinizsə, bu kitabda sizə uyğun olmayan partnyorun əlamətləri var və siz görəcəksiniz ki, bu adam sizə uyğundur, yoxsa yox. Bu belə, yəni qısa deyirəm. Ağ xalatlı ölüm mələyi, burada da hadisələr adi şəhər poliklinikasında baş verir, sırf həkimlərdir, lakin kasıb ailələrin və əsasən də rayondan şəhərə işləməyə, oxumağa gələn gənc qızların hansı torlara düşə biləcəyi barədə və onun çox acı bir nəticələri bax, bu kitabda yazılıbdır. Təəssüflər olsun ki, Həzz adlı kitabın bitib, yəni o ikinci nəşrini gözləyir. Bunların hamısı maliyyə dayanır, Elçin müəllim. Mən istəyirəm verilişdən istifadə edərək, yəni bu şansdan istifadə edərək üzmü tutum imkanlı şəxslərə və yaxud da ki, bu sponsorlara. Kino çəkilsin bu kitablara, kino. Əsl kino buradadır, əsl həyat buradadır. Və sadəcə kino olmayacaq, burada böyük məlumatlar var.
Ve inanırım ki bu kitaplardan kino çeken, film çekebileceği rejissorlar büyük bir uğur kazanırlar neticesinde. Ve bundan da elave, niye bak veya hanım çok doğru dedi ki, rehberi deyir ki, brand Azerbaycan olmalıdır, Azerbaycanlı olmak brand olmalıdır. Niye Azerbaycanlı hanım dedektivi, yazar dedektivi brand olmasın ki? Niye bunu dünya tanımasın ki? Niye bundan istifadə etməsinlər? Yəni bu kitabı sıradan bir yazar yazmıyor baxır. Bu böyük bir həyat təcrübəsi, acı bir həyat təcrübəsi olan həm parapsixoloq, həm həkim terapevt yazıbdır bunu. Yəni görün burada nələr var. Hələ əlavə 5 kitab da var. Bir kitabımı 18 saata yazmışam. Bir kitab Qanlı Düşərgə adlanır. Dəhşətli bir şeydir o. Məktəblərdə az yaşlı uşaqları hansı yollara cəlb edə bilərlər? Görün. Təəssüf. Və çox vaxtı da ənənə axtarırlar. Bunu da deyib söhbətimi bitirim. Ənənə axtarırlar. Neçə günə yazmışsan kitabı? Neçə ilə yazmışsan kitabı? 12 ədəddir. Hə, yəni sən bunu illərlə yazmalıydın ki, biz oradan nəsə alaq. Amma Leninin o məşuqəsi, o inqilab barədə 500 səhifəlik yazını bir gecəyə yazıb. Nəcür yazıb bu məmmadır. Görürsünüz, o kosmosdan gələn bir enerji ki, vaxt bitir, sürət gedir. Hə, yəni ki, mən məsləhət görərdim ki, mənim kitablarımı hər bir Azərbaycanlı oxusun. Çünki burada mən sadəcə cinayət axtarmırıq. Biz burada cinayətin yaranma səbəblərini çözürük, göstəririk. Və hər kəs bu kitablarda özə mütləq bir xeyirli bir şey tapacaq, mütləq. Ama belə, bu da bir yalnızdır. Onların nəşrinlə mənə çox böyük kömək lazımdır əslində. Kitabların nəşrinlə mən çətinliyi çəkirəm. O, belə bir yardım mənə göstərilsə, çox gözəl olar. Siz, yəqin ki, bizim belə işi izləyən kitab sevərlər var, yəqin ki, sizin çağırışınızı işlədirlər. Əslində...